Bugün ben seni gördüm, salam vermek istedim. Üzünü yana tuttun, söyle illerden beri, kalbimizin bir duyup bir vurduğu illeri, ah ne tez unuttun. 5 ilde gözümüzden axan o qanlı sellər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını qorxuya mı dəyişdin? Yoxsa sən öz əhdinə, ilqarına ağ oldun? O qədər yaxın ikən bu qədər uzaq oldun. Şirin gülüşlərimiz, acı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən neylədin bir düşün. Yalnız indi anladım. Ah, sən daha mənim üçün əl çatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qopey tufan, əs ey xəzəl olum, tökülüm. 105 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm. Bəs nə oldu bu həsrət bir salama dəymədi? Getdin dalınca baxdım. Can ayrıldı canımdan. Sən necə etinasız ötə bildin yanımdan. Ah çəkdim başım üstə, yarpaqlar əsdi gülüm. Sənin qəlbin əsmədi. Arxana da baxmadım. Niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız dedi mu? Deyilməmiş o salam əlvidamız oldu mu? Sən mənə zülm eylədin. Mənə zülm yaraşar. Bir salama dəyməyən eşqə ölüm yaraşar.